Cavid müəllim, ötən ilin oktyabrında çox böyük regional hadisə baş verdi də. Bakı-Tiflis-Qars marşrutu açıldı. İndi bu dəmir yolu tam gücü ilə işləyə bilir. Demək, tam gücü ilə istifadə etmək anlayışı biraz çətin məsələdir. Yəni, o mənada ki, bu yolun tam gücü ilə işləmək üçün birinci yük lazımdır. Yükün hamısı gəlməlidir. Bu yükün də dalınca arxasınca getmək lazımdır. İkinci, biz onu ilkin eksploatasiya üçün açmışıq. Dəmir yolu deyilən o anlayış əsasən 4 hissədən ibarətdir. Onun birinci hissəsi, demək, yol yatağıdır, yolun üstündəki üst qatıdır, işarə etmə və siqnal sistemidir və elektrik təsərrüfatıdır. Bu, əsasən, o infrastrukturun özünü təşkil edir. Bunlar olandan sonra o yol tam istismara hazır olur. Bizim yol təsərrüfatı deyilən, yəni yataq və o yolun üst təsərrüfatı Bakı-Tiblis-Qarsda 96% hazırdır. Yəni, qalıb xırda xuruş işlər, məsələlər. Elektrik təsərrüfatı, hansı ki, transformatorlardır, kontakt şəbəkəsidir, hansı ki, kontakt şəbəkələr olur bu, gedəndə belə fikir vermişsiniz, onlar əksəriyyəti hazırdır. Bu hissə də haradasa 92-94%-in arasındadır. Orada da xırda xuruş işləri qalır. Bu da bizim ərazimizdə hazırdır. Yəni, bizim ərazi deyil, yox. Bu Gürcüstanın ərazisinin əsas çətin məsələ bizim Gürcüstanın ərazisindən olan məsələdir. Biz orasını da biz tikirik, çünki bu, bilirsiniz ki, ölkə prezidenti cənab İlham Əliyevin iradəsilə bu iş ortaya qoyulub və Azərbaycan şirkətləri bunu yerinə yetirib, Gürcüstandakı məsələlərində maliyyə dəstəyini də, maliyyəsini də Azərbaycan verib. Yəni, bunun demək olar ki, işin ərazidən başqa hər şeyi Azərbaycanın üzərindədir. Azərbaycanın üzərində olub. Bəli, qayıdaq bayaqlar dediyimiz yerə. 92% hazırdır. Bəli. Amma orada çatışmayan bizim bir hissəmiz var. O da rabitə və demək, bu işarə etmə sistemi var. O işarə etmə sistemində işlərimiz haradasa 55%-in üzərindədir. Amma bu ilin axırına qədər onu da mobil telefonlarla idarə etmək mümkündür. Əgər bu günləri biz orada 2 milyon tona yaxın ilkin olaraq yük apara bilsək, o yükü də topalamaq lazımdır, apara bilsək, bu günləri o yüklərin 2-5 milyon il ərzində keçməyə mümkünümüz var. Yəni, apara bilərik. Qaldı Azərbaycan ərazisindəki məsafə. Azərbaycan ərazisindəki yer, demək, bilirsiniz ki, həm o tərəfə, həm bu tərəfə, Bakıdan böyük kəsiyə qədər 505 kilometrdir və əks istiqamətdədir. Yol 2 olduğuna görə, 2 tərəfli, bu 1000 təqribən 10 kilometrdir, açılmış forması deyirlər də, buna yolun açılmış forması. Amma belə götürsək 500 kilometrin, 500 kilometrin bu günləri təmir olunmamış hissəsi 40 kilometr qalıb. Qalan o 500 kilometrin, daha doğrusu 1000 kilometrin həm o tərəfə, həm bu tərəfə 40 kilometrindən əlavə hər şey hazırdır. Bu 40 kilometr haradadır? Bu 40 kilometr də ayrı-ayrı hissələrdədir. Sadəcə toplum 40 kilometr. Bəli, ümumiyyətlə 40 kilometr qalıb. O, biz pisindən başlayıb o yaxşısına doğru gedirik. Demək, Yevlaqda Kür çayının üzərində Malay körpüsü deyirik. Həmən o Kür çayının üzərindəki körpünün tikintisi də yarım çıxalmışdı. Artıq onu da bitirdik. Açılışını yəqin ki, bir 10 gündən sonra edəcəyik. Orada bizim körpü bir tərəfli idi, artıq iş iki tərəflidir. Bu da bitdi Azərbaycan tərəfində. Yol dəyişənlər var. Təqribən 400-500-ə yaxın belə böyük kəsiyə qədər yol dəyişənlər qoyulmalıdır. Onun bu il təqribən Gəncəyə qədər olan məsafəsini onlar üst-üstə haradasa 300-dən 300-400 arası belə oynaya bilər. Çünki o
stansiyon yollarının artmasından, azalmasından asıl olacaq ki, biz onu çox eləcəyik, ad edəcəyik. O da haradasa Gəncəyə kimi, yəqin ki, bu ilin sentyabr ayına hazır olacaq tam. Çünki biz çalışacaq ki, bunun sentyabr ayına, bu ayrı bir temadır, sentyabr ayına qədər həmən bu yoldan sürətli qatar buraxaq da Gəncəyə ilə aramızda olan ərazini Cənab Prezident artıq onun anonsunu vermişdi Gəncədə olanda. Biz Gəncəyə qədər o məsafəni açaq. Yəni bizim dediyimiz Bakı-Tbilisi-Kars yolunun 846 km yolun demək Bakıdan Böyük Kəsiyə qədər Azərbaycan hissəsində 505 km-in əgər açılmış formada götürsək 1000 km-in yol hissəsində təmir olunmamış qalan hissəsi 40 km-dir. Onu da biz təqribən bir ayın içində bitirəcəyik. Bu belə. Elektrik xətti demək edilməsində o güc transformatorları hansı ki deyilir, onlar tam demək artıq təmir olunub, yeniləri ilə əvəzləşdirilib, hamısı qoyulub. Demək, Kantağın xəttin təqribən bir 30% yeniləşib, amma biz bundan razı deyilik. İstəyirik ki, bunu demək axıra qədər yeniləşdirək. O yeniləşdirmə məsələsi hələ bir xeyli davam edəcək, 1-2 il, amma bu bizə işləməyə mane olmur. Biz bunun işimizi davam edirik. Rabitə və işarə etmə işlərində biraz sənginəmiz var bu günləri. O məsələni də mən Cənab Prezidentə məruzə etmişəm. İqtisadiyyat nazirindən oturub baxmışıq, maliyyə nazirindən oturub baxmışıq və bu məsələnin həlli üçün Cənab Prezidentin konkret olaraq göstərişi tapışırı var. Məsələnin həlli üçün biz bundan məşğuluq. Yəqin ki, bundan həm İqtisadiyyat Naziri, həm Maliyyə Naziri, həm bir, həm Nazirlər Kabineti yerinə yetirməklə məşğuluq və yerinə də yetiriləcək. Çünki konkret tapışırıq var. Cənab Prezident tərəfindən göstəriş var. İndi yekunlaşdırsaq, Bakı-Tbilisi marşrutunun, Bakı-Tbilisi-Qars marşrutunun tam gücü ilə işə düşməsi nə vaxta planlaşdırılır dediklərimizin hamısının yekun olaraq? Mən hesab edirəm ki, bu günləri ilkin hansı ki, biz nəzərdə tutmuşuq 5 milyon ton yük daşıma, 5 milyon ton yük daşıma bu ilin axırına qədər tam gücünə istifadə oluna bilər. Yük daşıması prosesi indi bu saat sizin gözlədiyiniz sürətlə gedir? Bilirsiniz, Müşahim mənim, məsələ biraz ayrı cürədir, göründüyü kimi deyil. İndiyə qədər mən gərək biraz məsələləri çırpaqlığından danışaq, məsələ ciddi məşğul olan olmuyor. Hər halda bu yükün arxasınca getmək lazımdır, yükü gətirmək lazımdır. Bizə qədər Qazaxıstan üzərindən, Rusiya üzərindən keçərək yuxarıki marşrut, yəni şimal marşrutu olaraq Rusiya tərəfdən marşrut aktivləşib. Mən misal üçün sizə deyə bilərəm ki, əgər bir 7-8 il bundan öncə Qazaxıstan üzərindən, Rusiya tərəfdən, demək, Çindən gələn konteynerlərin sayı 50 min idisə, bu günləri o artıq 1 milyon, 1 milyon 200-ün üstündədir. Fərqi hiss edirsiniz də, deyək ki, bu bir böyük fərq, 20-30 dəfə çoxdur. Dəfələrdən gedir, faiz məsələsindən yox, dəfə çoxdur. O cümlədən ikinci marşrut Qazaxıstandan İncəburun tərəfindən, İncburun deyilən bir yer var bu Türkmenistanın və Saraks deyilən yerlər var. Oradan İrana keçməsinlə oradan olub. Amma bizim üzərimizdən bu marşrut olub, hansı ki Xəzər üzərindən bizim üzərimizdən keçib gedib Tbilisiyə bu məsələ olmuyor. Yəni məşğul olunmuyor bununla. Biz bununla çox ciddi məşğul olmağa başlamışıq. Və üçüncü marşrut deyələk, orta marşrut olaraq bizim marşrutu artıq hər kəs qəbul edir. Middle, ona orta marşrut, yəni middle koridor deyirlər adına. Dünyada qəbul olunub. Bizim yol həm yaxındır, bizim yol həm bir təhlükəsizdir. Sadəcə bizim çatışmayan bir yerimiz var, o da Xəzər dənizinin üzərindən keçən o dəniz hissəsidir. Qalan hər yerdə, demək, quru marşrut. Qiymət baxımından biz obrislərdən ucuzuq, məsafə baxımından Avropaya, Çindən gələn Avropaya yaxınıq,
sual olunur ki, onda niyə yüklərin çox hissəsi şimal tərəfdən gedir? Çin dövlətinin, Çin hökumətinin bir o yolla məşğul olduqlarına görə onlara bunlar güzəş tətbiq ediblər. Bir növ subsidiya veriblər. Yəni, əlavə o yüklərinin ixracı üçün Çin dövlətinin qərarı var. Onlar o yollara onu genişləndirmək üçün, fəaliyyətini etmək üçün ona ciddi dəstək veriblər. Bizim yolumuzda isə olmuyor. Bu ilin yaxınında Cənab Prezident tapşırığıyla biz, yanvar ayındaydı. Biz Çində olduq, Mustafayevin başçılığı altında, Şah Mustafayevin. Və orada, Nəqliyyat Nazirindən görüşümüz keçdi. Xarici İqtisadi Əlaqələr və Ticarət Nazirindən görüşümüz keçdi. Siyan vilayətinin qubernatorundan görüşlərimiz keçdi. Və onları dəvət etdik bura və yenə də gedəcəyik. Qazaxıstanla da işləyirik. Və hesab edirəm ki, bu subsidiya bizim artıq tərəfə tətbiq olunmağa başlayıb, yüklər avtomatik surətdə artacaq. Mən sizlə deyim ki, bizim həmin bu yoldan, keçən il biz Qazaxıstanla bərabər həmin bu bizim marşrutla artıq 1 milyon 800 min ton yükün keçən il bizim üzərimizdən keçməsinə nail olmuşuq. Bu ilki hədəfimiz ilkin olaraq 4 milyon tondur. Bu gedə bilər həm Bakı-Tbilisi-Karsın üzərindən, Avropaya çıxışa ola bilər, Poti limanından gedə bilər, ondan sonra Batumi limanından gedər, amma fakt odur ki, bu yol, hansı ki bu yol ki var, Çindən gəlib bizim üzərimizdən keçən, bu yol buradan keçir. Karsın inkişafı get-gedə bu formada artıracaq. Əgər qəzetlərdən yəqin oxudunuzsa, dünən artıq hörmətli Türkiyə Cümhuriyyətinin prezidenti dünənləri Karsda logistik şirkətin yerinin ayrılması, qurulması üçün sərəncam imzaladı. Tapşırıq verdi, sərəncam imzaladı. Və keçən il biz onu yerli iş adamlarıyla bizim tərəfimizdən qaldırmış məsələ idi. Azərbaycan dəmir yolları tərəfindən qaldırmış məsələ idi. Biz orada onlarla bərabər bir niyyət protokolu imzaladıq ki, siz burada bunu inkişaf elətdirin, biz sizə yardımcı olacaq, dəstək olacaq. Yəni bir növ, belə deyək ki, bu işlərin sürətlənməsi üçün ona bir niyyət protokolu imzaladıq. Amma bugün artıq bəhrəsini başlamışıq görməyə. 846 kilometr yolun, bir də qayda qonun, yol hissəsi başdan başa 846-ın hər yerdə hazırdır. Elektrik şəbəkəsi işləri Azərbaycan ərazisində bizim elektrik şəbəkəsində problemimiz yoxdur, amma yeniləşməsini davam edəcəyik. Çünki 30% bizdə yenidir, qalanı yeni deyil, onları yeniləşdirmək lazımdır. Signal və işarə vermə hissəsini yeniləşdirməkdə davam edəcəyik, bunu edirik bu günləri. Gürcüstan ərəsində olan 267 kilometrin 183 kilometri yenidən qurulub Azərbaycan maliyyəsi hesabına, Azərbaycan şirkətləri tərəfindən 4,4 kilometr tunel artıq başa çatıb, 79 kilometr Türkiyə ərəsindəki yol hazırdır, ancaq orada elektrik şəbəkəsi yoxdur. Ondan sonra obuşlu məsələlər belə də deyək ki, o qədər də yüksək kəmiyyətdə deyil. Amma yol hazırdır. Yol hazırdır. Yəni, bu günləri yük daşıyanlar sərbəst surətdən demək, marşruttan istifadə edib yükünü apara bilər. Apara bilər. Bəs aparırlar mı? Aparırlar bəli. Sizin proqnozlarınıza görə hər şey belə olmalıydı, yoxsa bundan daha yaxşı olmalıydı? Bəlkə biz daha pisini gözləyirdik, daha yaxşıdır. Yox, biz təqribən belə gözləyirdik. Amma inkişaf get-gedə artacaq. Çünki artıq 500-ə yaxın konteyner bu yolun üzərindən açılandan bəri keçib, hərəkətdədir. Çinlə gəlir, Qazaxıstan taxılı gedir. Qazaxıstandan taxıl gedir. Çinlə qarışıq mallar gedir Mersinə. Mersinə gedir. Kars tərəfə gedən əsasən taxıldı, qarışıq mallardı. Və ilkin olaraq bir neçə sınaq aparmışıq, bəzi materiallar var, onların aparılması məqsəddədir. Amma həm də biz Rusiya ilə görüşlər aparmışıq, təkcə buradan yox, Kars üzərindən, Azərbaycan üzərindən keçməklə
Kars üzerinden Türkiye'ye gidecek demir memulatları var, tahta memulatları var. Bunlar da hazırdılar. Ve Avrupa'dan da bize gelen konteynerlerin sayı başlayıp artmaya. Ayın 5'inde biz sizinle yakin ki Allah korusun April ayının 5'inde biz artık Avrupa'dan çıkan ilk 40 vagonundan ibaret demek Katar'ı Bakı'da karşılayacağız. Eğer bizim bu Bakı Tiflis Kars olmasaydı bu yükler Çin, Kazakistan hansı marşrutla gidecektiler? Marşrut deyende belədir de bizim marşrut var diye ki Batumi'den, Poti'den var Avrupa'ya çıkış var. Ama o çıkışın o çıkış bu yolun o yüklerin bu yüklere dahili yoktur. Bu marşrut bize vacib bir marşruttur. Bu büyük bir ipek yolu. İndiye kadar bu yol vacib idi, lazım idi. Çok vacib bir yoldu. Bizim yüklerin hem de Çin'in özüne de maraqlıdır. Hem de demek Kazakistan'a maraqlıdır. Bunlar da öz marşrutlarının tek bir marşruttan gitmek meselesini istemirler. Onlar da istilerdi değişik yollar olsun. Yani bizim üzerimizden geçsin, oradan olsun. Bu yolun geleceği çok yakışıdır. Bunu hiç fikirleşmeyin. Tek ki Türkiye ile Çin'in arasında 400-500 bin konteyner dövriyası var. 400-500 bin. Türkiye'nin üzerinden Avrupa'ya geçen konteynerlerin sayı. Tekrar 1 milyon yarıma yakındır. Böyük hacimdir. Hem özde demir yolu geleceğin nəqliyyatıdır. Demir yolu tek ki bir demir yolunun, bir 40 vagondan ibaret olan deyildi, Katar'ı eyni məsafədə apardığı yük, bir de ki, deyək ki, həmən məsafədə təyyarənin apardığı yükü hesablasaq, təyyarənin ekologiyaya vurduğu ziyan 278 dəfə çoxdur. Bu, yəni gələcəyindir. Hər şey ekologiya təmizlənməsinə doğru gedən bir şeydir. Bu marşrut açmaqla biz çox böyük, böyük bir qəhrəmandır. Bu, Azərbaycan prezidentinin Azərbaycan xalqı qarşısında böyük bir xidmətidir. Bu xidmət zaman-zaman keçdikcə bunun qiymətini gələcək nəsillər daha çox yaxşı biləcək. Biz sonuncu dəfə sizinlə danışanda Bakı-Tiflis-Kars marşrutu ilə yük və sərnişin daşımanın tariflərinin razılaşdırılması prosesində idik. Bəli. Bu proses başa çatdı. Bizim Trans-Xəzər nəqliyyat marşrutu deyilən, dəhlizi deyilən bir assosiasiyamız var. Onun üzvləri çoxdur. O cümlədən əsas Kazakistan'dı, Xəzər Dəniz Gəmişçiliyiydi, Azərbaycan Dəmir Yollarıdır, Gürcistan Dəmir Yollarıdır, Azərbaycan demək, Ələt limanıdır, Batumi portudur, limanıdır, Potir limanıdır. Bunların hamısı bu marşrutun üzvləridir. Biz yığışırıq və bu cümlədən də bu yaxınlarda bir təqribən bir 20 gün bundan önce biz Türkiye'de yığışdıq ve Türkleri de Türk demir yollarının da daşımaçılığını da hemen marşruta üzvü kabul ettik. Bizim xəttdən, Çin'den, Altınqoldan Türkiye İstanbul'a kadar giden yükün kıymeti təqribən 5300'den 6000 dolara kadar Avropanın ortasına kadar giden. Yani bu gedir çıxır İstanbul'u keçerek gedir o tarafa. İstanbul'a kadar olan kıymetimiz təqribən 3300-3450 dollardır. Təxminən 2 dəfə yaxın. Bir konteynerin kıymeti. Baxdıq, biz yenə yığışdıq, baxdıq. Gördük ki, harada kıymet biraz çoxdur. Altınqoldan Belarusiyanın sərhədinə, yəni Polşa ilə Brest'e kadar olan məsafə bizim əraziden bir xeyli uzaqdır. Bizim üzerimizden keçende daha yakındı. Bizde kıymet biraz bahaydı çünkü bir neçe devletin arazisinden keçirdi. Ama orada Kazakistan'dan keçir, bir de Rusya'dan keçir. Belarus yok. Bizde biraz 2-3 ve elaveler vardı. Ve biz onu müeyyenleştirdik bu günleri. Karar kabul edildi ve kıymetleri təqribən Gürcistan arazisinde bir 200 dolar aşağı saldık. 100-125 dolar aşağı saldıq. Türkiye devletiyle de danışığımız Türkiye daşımacılar demir yolu daşımacılar daşıması demek ki idarəsindən danışdıq.
söhbət elədik, Veysi Kurtla protokol imzaladıq, razılaşdırdıq. Onlar da təqribən bir $200 bu qiyməti aşağı salacaqlar. Və biz artıq demək olar ki, hər kəsə rəqabət etmək iqtidarındayıq. Bizim qiymətimiz, yolumuz yaxındır, qiymətimiz ucuzdur. Bu da bizə imkan verəcək ki, Azərbaycan marşrut üzərindən yüklərin artırması daha çox olsun. Yəni, tarifləri artıq razılaşdırmışıq. Həm Qazaxıstan ərazisində, həm Xəzər dəniz gəmişiliyinlə, həm Ələt limanınla, həm Azərbaycan dəmir yolları, həm Gürcüstan dəmir yolları, həm Türkiyə dəmir yolları və birbaşa bizim Mersinə, İstanbula, Avropanın ortalarına qədər gedən yüklərin haqqındakı qiymətlər bizim saytlarda var, TMTM-in saytlarında var. O qiymətlər artıq rəqabət qabiliyyətlidir və hər üçün də qəbul edilir, məqbul ediləsidir. Cavid müəllim, bəs dəmir yolu ilə sərnişinlərin daşınmasına nə vaxt inşallah start veriləcək? Əgər məlumdursa artıq bu... Dəmir yolu ilə, bu marşrutla üzrə demək, sərnişin daşımalarının mən hesab edirəm ki, biz gənər ilin əvvəllərində ancaq edə biləcəyik. Səbəb, bu yolda işlətmək üçün vaqonlar lazımdır. Bu vaqonların, demək, arada bir müsifariş edilmişdi, bir 3 il bundan qabaq. Amma o vaxtı bəzi bizim adamların səhlənkarlığı üzründən ad çəkməyəcəm deyək ki, belə. Bu kontrakt axıra qədər işlənməmişdi. Sonra mən müraciət etdim, möhtərəm cənab prezident tapşırıq verdi. Yenidən bunun maliyyə dəstəyi açıldı, tapıldı. Və artıq dünənləri, bax, dünən artıq o maliyyə dəstəyi tam yerinə yetdi və bu vaqonların sifarişi, işlənməsi yenidən proses başladı. Vaqonların hazır olmağın vaxtına təqribən bir 8 ay, 9 ay vaxt lazımdır. Söhbət yoldan getmir. Söhbət o vaqonların gəlməyindən gedir. Düşünürsünüz, həmən o yolda çalışacaq vaqonlar. Siz bilirsiniz ki, o vaqonlar, ora bizim 2 ya 3 qatarımız gedəcək. Də? O qatarlar, istəyirəm, biləsiniz ki, o qatarlar adi qatarlar deyillər. Onlar xüsusi qurulmuş qatarlardır. Çünki bizim yollar yenidir. Biz Türkiyə ərazisinə girəndə o yollar daralır. Yəni 1435 olur. Mində bizdə geniş izlərdir, xətti, yolun ölçüləri girdi. Türkiyədə 1435-dir. Biraz dardır. Bu yoldan o yola keçmək üçün ya biz tək vaqonları qaldırıb təkərləri dəyişməliyik. Amma yeni texnologiyanın hansı ki, bu, biz niyə onu deyə bilərdiniz ki, niyə ayrı vaqonlar gedə bilməz? Məsəl üçün, o söhbət ola bilər. Gedə bilər, ancaq şeyə qədər gedər, Axarkələyə qədər gedə bilər, axırıncı stansiya geyək ki, Gürcüstanın axırıncı stansiyasına qədər. Onda gərək biz orada bunları qaldıraq, təkərlərini dəyişək, o böyük bir uzun işdir də, belə deyək ki, orada vaxt alacaq, düşəcək. Amma indiki yeni gəlinən, bu sifariş olunan, Cənab prezident tapşırıq verdi, biz onu axıra qədər həll etdik, çalışdıq və çox təşəkkür edirik ki, bu məsələ həqiqətən bizim üçün çox problem məsələ idi, amma həll oldu. Demək, artıq o yol qatar gedəndə özündən avtomatik olaraq genişlənir və daralır. Yəni, burada dəyişmək lazım deyil. Sadəcə sürət biraz azalır, 15-20 ilə bu yoldan avtomatik olaraq obrisi xəttə keçir və salam çıxır gedir. Özü avtomatik dəyişir. Təkərlər üzvləri sıxılır, genişləndirilir. Düşdünüz mənə? O, böyük bir yeni texnologiyadır. Mən bilən hələ çox az yerlərdə tətbiq olunur, amma ilklərindən biri bizik. Bizdə tətbiq olacaq. Bu, deməkdir ki, bizim artıq bu yolumuz maniyyəsiz olaraq buradan minən adamlar Karsa, İstanbula və dünyanın harasına qədər deyirsiniz, hərəkət edə biləcək. Hər halda hələ ki, bu iş, belə deyək də, gediş mərhələsindədir. Onda hansı qiymət olacaq, sərnişinlər neçəyə gedəcək, bunu soruşmağın mənası yox. O sərnişin qiyməti ki, hansı ki, deyirlər ki, necə olacaq, nə tər olacaq? Bəli, maraqlıdır da hər halda insanlara, təyyarədən daha ucuz olacağını hamı bilir. 15 dollar olacaq, ya 50 dollar olacaq, o biraz düz gəlməz. Hər halda biz çalışacaq ki, marşrut insanlar üçün komfortlu və bir növ əlçatan olsun. Əlçatan. Əlçatan olsun. Bizim başqa bir üzv olduğumuz mühüm istiqamət barədə danışmaq istəyirəm. Şimal-Cənub nəqliyyat dəhlizi.
Burada işler indi bu saat hansı mərhələdir? Şimal-Cənub marşrutu, bilirsiniz ki, o da çoxdan başlanıb məsələyə. Amma bir növ aparıb şeyə qoymuşdur, rəfə. Bu məsələ Hindistan, birinci dəfə Hindistan tərəfindən qaldırılıb məsələni. Sonra Moskvada məsələyə baxıblar, Tehranda baxıblar. Və anaxırda Azərbaycanda bu məsələnin qaldırılması olub. Əlbəttə ki, bu yenə də Azərbaycanın dahisi, ümumi liderimizin o bir növ onun təşəbbüsündən olub məsələlər ki, bir olsun. Ancaq ondan sonra o məsələlər dayanmışdı. Biz bu məsələni qaldırdıq, Cənab Prezidentə məruz etdik və həmişə olduğu kimi yarım sözdən məsələnin mahiyyətini tutdu və dəstək verməyə başladı. Birinci dəstəyi nədən ibarət idi? Birinci, həmən sərəncam verdi, həmən pul ayırdı. Biz o pulun hesabına Astarada 8 kilometr birbaşa yol və əlavə yollarla 16 kilometr yol tikdik ilk olaraq. Körpü tikdik 85 metr uzunluğunda. Yolu keçirdik İran tərəfə. İran tərəfdə də bizə dəstək verdi. İran prezidentinlə olan söhbətlərdə, nazirlərlə olan söhbətlərdə dəstəklər verildi bizə. Və onun tapşırığından deyiləndən sonra biz İranda 35 hektar yeri icarəyə götürdük dəmir yolu olaraq. İçərisinə 1,5 kilometr yol tikdik. Artıq orada bizim terminallarımız hazırdır və bu günləri hər gün təqribən 12-15 vaqonun orada boşalması artıq təmin edilir. Bu şimal-cənub hissəsinin ilk bir növ qaranquşu idi. Həm də cənab prezident sərəncam verdi, Astarada keçən maşınları, hansı ki Astaraya qədər yük gəlir maşınları, bütün rüsumlardan azad etdi. Bu marşrutun bir növ, o bir deyək ki, bir o çəkdi, gətirdi, yolun çəkib gətirilməsidir. 3-4 gün bundan qabaq İranda olmuşuq, cənab Şahin Mustafayevlə. Danışıqlarımız çox uğurlu keçdi, İran prezidentindən də görüşümüz keçdi və İqtisadiyyat Naziri orada bərabər danışıqlar apardı. Və yəqin ki, ayın 28-də sizlə biz Azərbaycan dövlətinin Astara rəşt yolunun tikintisi üçün kreditin imzalanma mərasiminin şahidi olacaq. Bununla da yolun tam, demək, iki böyük körfəzin, Fin körfəzinin və Fars körfəzinin birləşməsinin, Şimal-Cənubunun quruş hissəsinin, 7000 kilometr yolun quruş hissəsinin, 5200 kilometr yolun artıq 7000-liyin 5200 quruş hissəsinin tamamlanmasının, o qalan hissəsi, hansı çatışmırdı hissəsinin tikintisinə start verilməsinin demək şahid olacaq. Yəni bu kredit artıq ayrılır. Bir neçə texniki məsələlər başlayacaq keçməyə, 2-3 ay, 5 ay. Və hesab edirəm ki, bu ilin ortalarına sentyabr ayına ola bilsin ki, artıq bu tikinti burada başlanacaq. Amma bu günləri Şimal-Cənub marşrutu olaraq işləyir. Biz bu günləri hər gün orada, demək, yenə də söylədiyim kimi, yük boşaltmanı davam edirik. Bugün əsas çox gələn taxta materialıdır. Hansı ölkələr daha çox gəlir? Rusiyadan daha çox gəlir. İstəyirəm bir fakt biləsiniz. 2016-cı ildə bizim Astaraya bütün hər şeylə bərabər 20 vaqonumuz gəlmişdi. 2017-ci ildə bu rəqəm 400-üdür. 2018-ci ilin birinci ayında, artıq bu günləri, mən bugünkü aldığım məlumata görə, artıq 600 vaqon boşalıb, 650 vaqon boşalıb. Astarada təqribən 100 vaqonumuz var, saat var, hələ doludur vaqonlar və Rusiyadan bizə hərəkət edən təqribən 150-yə vaqonumuz var. Yəni, inşallah bu temlə gitsə, əgər birinci iki ayda 500 vaqon boşaltmışdıqsa, yanvar və fevralda,
artık Mart'ta biz bir ayda 400'ün üzerine çıkacağız. Bu da demektir ki, inşallah bu temle davam etmek, hele ki ancak Rusya yükleridir. Hele biz Ukrayna ile işlemirik. Avropanın çok büyük marağı var bura, o taraftan yük göndermeyle, bu maşrutla. Bunları hele işlemirik. Bunları da inşallah salam aşırı olsa, biz təqribən hesab edirik ki, genelinden ola bilər ki, bizdə gündəlik orada vagon boşalması 100 vagona çatır. Aya 3000 vagon deyək də belə. Bu marşrutlar hər halda bizim biznes sektoruna yəqin ki müsbət təsir göstərməlidir. Çünki bizim də müxtəlif ölkələrə mal ixrac edən biznesmenlərimiz var. İndi bu dəmir yolların işin düşməsi nəticəsində bizim xarici göndərdiyimiz yüklərin daşınma xərci azalacaq, yoxsa təsir göstərməyəcək bu proses? Yerli sahibkarlara biz çalışırız, onsuz da kömək edək, müraciət edənlərə hamısına şərait yaradırıq, hər kəsə eyni şərait yaradırıq, heç kimə birinə çox, birinə az belə məsələlər yoxdur. Bu sistemləri elə bugünləri artıq dəmir yolunda o sistem, vaxt var idi dəmir yolunun içi ərisində növbəyə dayanırdılar ki, kağız versinlər ki, qol çəksinlər. Artıq o sistem yoxdur, heç kim bura gəlmir. Hər kəs onlayn öz sifarişini göndərir, məktubunu gedir, naryadını alır. Hər kəs get-gedə biz biləcəyik ki, artıq bizim vaqonlar harada hərəkətdədir. Bugün artıq daha doğrusu bilirik ki, məsəl üçün kimisə yükü gəlirsə, yalamadan keçirsə, artıq bilirik ki, filan nömrəli vaqon filan kəsin içində filan şey var, filan stansiya gedir. Bunlar hamısı bilir və harada dayanıb, falandır. Bunların hamısı get-gedi sistemləşir, qaydasına düşür. Onun hamısını qaydasına qoyuruq. Və hesab edirəm ki, bu tempdə biz inşallah yaxınlıqda hər şey bunların qaydasına düşəcək. Və o, siz dediyiniz o tarix məsələsində dəmir yolunun müəyyən xərcləri var. Maya dəyəri deyilən bir şey var da. İndi bu elektrik enerjisi istifadə edir, yolun istifadəsi var, o var, bu var. Bunları çıxandan sonra biz elə bir fantastik rəqəmlər qoymuruq. Yəni, çalışırıq ki, insanların istisalının, maya dəyərinin qiymətini artırmayaq, ixracı stimullaşdıraq. Bu, dövlətin qoyduğu qaydadır, biz də onu rayiyyət eləməyə çalışırıq. İndi təbii ki, bir sual da çıxır ortalığa. Yol təkcə getmək deyil, həm də gəlməkdir, bunun qarşılanması var filan. Azərbaycan öz dəmir yolları bu rejimdə işləməyə hazırdır mı? Tutaq ki, bu qədər böyük yük dövriyyəsini qarşılamağa, bunun üçün hansı işlər görülür əlavə ki, layiqincə olsun hər şey? Möhtərəm cənab prezidentin dəmir yoluna axırıncı 3 ildə etdiyi yardımların üst-üstə qoysaq təqribən 1 milyard yarım, 2 milyard ətrafındadır. Və biz bu elə belə deyil. Yəni, bunlar hamısı böyük bir işlərdir. Bu, gələcəyə hesablanmış işlərdir, iqtisadiyyata hesablanmış işlərdir. Bu, yavaş-yavaş özünü bir özə verir. Əgər ilk biz 3 ildə nə etmişik? Demək, mən sizə bayaq söylədiyim kimi, Bakı bölgəsi istiqamətində ilk dəfə olaraq bütün Sovetlər Birliyi dövründə, bütün hər iki vaxtdan ilk dəfə olaraq biz yolda təqribən 350 km yol təmir etmişik bir ildə. Dəmir yolunun təmirini etmişik. Bu o deməkdir ki, biz bütün o Sovetlər Birliyi də daxil olmaqla nə qədər dəmir yolu var, bugün ən yüksək göstəricidəyik. Dəmir yolu vağzalları yeniləşib, düzəlir. Sumqayıt maşrutu açılıb, yeni elektrik qatarları alınıb, yeni vaqonlar alınıb. 50-yə yaxın yeni elektrovoz sifariş edilib, artıq biri gətirilib bura. Bu ildən də başlayır onların yeniləşməsi, gəlinməsi, Azərbaycana gətirilməsi. Elektrik xətləri dəyişdirilir, rabitə işarə etmələr dəyişdirilir, sərhəddəki sərhəd yollar genişləndirilir. Bütün buqalteriya sistemi yenidən, mühasibat sistemi yenidən, hamısı yenidən qurulur. Kadr sistemi yenidən qurulur. Dünyanın qəbul etdiyi HR sistemi tətbiq olunur. Azərbaycan keçən il təkcə
biz özümüzün xarici əlaqələrlə var, mən də o cümlədən olmaqla təqribən 50-60 dəfə xaricdə olmuşuq. Bu gəzmək deyil, bu sadəcə olub ki, bir gündə gedib axşam qayıtmışıq, bu gün gedib səhər qayıtmışıq. Yəni bu hamısı görüşlərdir, bu hamısı Azərbaycanın dəmir yollarının dünya dəmir yollarına, Avropa dəmir yollarına inteqrasiyasını təşkil etmək üçün, yüklərin bura cəlb edilməsi üçün bu reklamların aparılmasıdır, anlaşmaların edilməsidir. Bunların hamısını edirik. Qaldı ki, hazırlığa bunların hamısı olduqca bu bizim keyfiyyət dərəcəmiz yüksəlir və yük ötürmə qabiliyyətimiz artır. Bu günləri biz hələlik gələcək proqnozlaşdırılmış yüklərin gələcək illərdə 5-10 milyon artsa belə onun yavaş-yavaş götürməyə hazırıq. Cavim, siz özünüz ümumiyyətlə qatardan istifadə edirsiniz belə? Əlbəttə istifadə edirəm. Belə məsələn, konkreti məqsəd kimi ki, mən bu günləri falan yerə gedirəm qatarla. Çünki əhali hələlik tutaq ki, taksi ilə qatarı müqayisə eləyəndə taksiyə daha çox üstünlük verir də. Bax, nə vaxt o gün gələcək ki, adamlar qatara üstünlük verəcəklər, taksiyə yox? Bu yaxınlarda möhtərəm cənab prezidentim sərəncamı olub Bakı ətrafında olaraq. Birinci olaraq biz Bakıdan insanların taksidən, avtobusdan, ümumiyyətlə ayrı nəqliyyat növlərindən qatara inməsi üçün nə ilə fərqlənmək lazımdır. Nə ilə fərqlənmək lazımdır? Sürətlə, mən isə biləm, sürətlə, konfortla. İnsan, o rusların bir sözü var, deyir ki, balıq dərin yerə gedir, insan da o yaxşı olan yerə də. İnsanlar görürlər ki, mən sizə bir şey deyim, bizim Sumqayıta bu qatarları buraxanda gündə adam əvvəl-əvvəl gedirlər 500 adam, sonra 1000 adam getdi. Bu günləri artıq 6000-7000 arasında gündəlik dövr edir. O, hələ biz saat 7-dən saat 11-ə qədər işləyirik. Axşam saat 4-dən, 8-9-ə qədər. Üst-üstə bu eləyir hamısı 11-12 qatar. Birisi də gedib gələn belə saysaq. Amma möhtərəm cənab prezident sərəncam verdi. İlkin olaraq bizə pul ayırdı. Bakı şəhər ətrafında biz 26 yeni stansiya tikəcəyik. 23-26 arasında onu müəyyənləşdirəcəyik. Bizim uduşumuz nədədir? Uduşumuz onunladır ki, bizdə bu infrastruktur əvvəlcədən izlərimiz var hansı ki. Bir neçə söküblər, çox heyf ki sökülüb, amma yerdə qalanları var, elektrik qatarları. Bakıda, məsələn, dairəvi yol, Bakı, Biləcəri, Xırdalan, Sumqayıt, oradan keçdi mənə ortada Güzdək. O tərəfdən bu gedir ora qədər. Bu, üzr istəyirəm, cənab prezidentin sonuncu dəfə dairəvi yol məsələsindən danışaq. Həm dairəvidir, həm Bakı ətrafında elektrik qatarların bir növ yerüstü metronun, belə deyək, əvəz edə biləcək yerüstü marşrutların hərəkətinin bərpasıyla məşğuldur. Bu, xüsusi göstərişdir, sərəncam verib, pul ayırıb və tapşırıq verib. Bakı ətrafında təqribən 1-3 milyon əhali yaşayır. Razısınız mənlə? Sumqayıt ərazisi təqribən bu olur 3 milyon yarımın ətrafındadır. Biz Sumqayıta qədər marşrutu açmışıq. Amma Sumqayıta açdığımız marşrut şimal yolunun üzərindədir. İndi əks tərəfə gəlmək lazımdır. Yəni Sumqayıt, oradan gəlir Corat, oradan gəlir deyək ki, Fatmayı, Novxanı, Fatmayı, oradan sonra gəlir Pirşağı, sonra Kürdəxanı, sonra gəlir demək Zabrat 1, Zabrat 2, Bakıxanov, Koroğlu metrosu. Bu bir dairə, görürsünüz nə boyda marşrut alındı. Bunun hamısı yeniləşir və sürət orada ən az olacaq 100. Qatarlar 100-lə, 80-lə hərəkət edəcək. Bunu siz Bakıda əgər bir təsəvvür yadınıza gəlirsə, baxırsınız, çox evləri yaxın tikiblər, dəmir yollar, keçidlər var. Bunların hamısını təhlükəsizliyi təmin etmək lazımdır. İndi mənim sürət artır, problemim ikinci çıxıb. O problem çıxıb ki, yəni bu keçidləri edirəm ki, bunlar bir-birindən əlaqəlisi olmasın. Çünki bizimkilər elə bilirlər ki, qatardır da gəldi, keçdi, mən də gəlim, keçdim, qəzalar baş verir. Bunların hamısını yığışdırmaq lazımdır. Bu bir marşrut. İkinci marşrut Bakıdan Dübəndiyə qədər olan marşrut olacaq. Gedəcək Dübəndiyə qədər. Üçüncü marşrut, Müşahin Mərim, bax,
Burada bu gəlir Dübəndiyə qədər olan marşrutdur. Yazdınız bu Pirallahıya qədər gedirdi. Keçmiş Artium deyirdilər. Amma orada o damba var idi da o söküləndən sonra orada körpü yoxdur. Bəlkə də gələcəkdə ola bilsin ki yeni dəmir yolu körpüsü oradan tikmək lazım olacaq, keçməyə lazım olacaq. Amma hələlik bu günləri yoxdur deyim, biz Dübəndiyə qədər gedəcəyik. Bu tərəfdə o sürətli qatar məsələsi olacaq. Üçüncü yolumuz, marşrutumuz bizim Əhmədli tərəfə olacaq. Əgər Nargilə kafesi yadınızdadır mı? Bəli, bəli. Nargilə kafesinin biraz yuxarısı tərəfindən aşağı düşəndə o neft ayırma zavodunun zadının yanına gedir. Sonra ora gəlib arxaya qədər. Biz buradan Keşlədən yeni bir pavarot əlavə edəcəyik. Yeni bir pavarot əvvəl edəcəyik. Və onunla da Nargilədən Bakının mərkəzinə qədər olan məsafəni qət eləmiş olacaq. Sonra bir də bağlar deyilən stansiya vardı. Bu Məştağadan keçib gedən bağlar stansiyasına Vişnyovka deyirdilər adına keçmiş. Albalı. Albalı. Ora qədər olan bir məsafə var. Oranı da müəyyən edəcəyik. Bunların hamısı bizim qarşımızda qoyulmuş məsafədir. Gələcək bu 4-5 ilin içində bunların hamısının həll olunmalıdır. Amma bu illəri artıq bir xeyli biz o sürətli şey eləcəyik. Ən azı Sumqayıta tərəf gedən ikinci marşrutun, yəni bu burdan Köroğlu, Zabrat, Zabrat 2, 1, 2, Bakıxanov, Pirşağı, nə bilim, sonra gəlir Göradil, nə, o marşrut ümumiyyətlə, var ki, hansı ki var, Sumqayıta gedir. O məsələn, o məsafəni biz artıq bərpa etmiş olacaq. Bu da çox böyük bir işdir əhalinin. Həm də Cənab Prezidentin göstərişi ilə biz xarici mütəxəssislərin köməyi ilə burada monitoring aparırıq və çalışırıq ki, deyək ki, Zabrat məsəl üçün. Zabratdan şəhərə gələn, şəhərdə təqribən belə üst-üstə götürsək, haradasa bildiyimə görə mənim bir xeyli avtobus işləyir çoxdan, 700... 50 nə bilim nəsə, bax, belə bir sıfıra danışırdılar ki, haradansa işləyir, çalışır şəhərin içərisində. Yoxsa, belə səhv eləyərəm, o sıfıra o qədər yadımda deyil. Ona görə istəmirəm onu adlandıram. Hər halda yüzlərlə avtobus istəyir. Yüzlərlə avtobus istəyir. Bizim istədiyimiz odur ki, biz işləyirik ki, o avtobuslar hamısı, məsələn, deyək ki, dəmir yolu stansiyalarında, bir xab kimi olsun, Bakı Nəqliyyatla bərabər, Bakı Yollar İdarəsindən bərabər, hamımız bərabər bu məsələlərin üzərində düşək, orada genişləndirək və şəhərə giriş-çıxışı, avtobusların giriş-çıxışı azalsın. Onlar əsasən dəmir yollarla hərəkət etsin. Mən siz o dediyiniz bayaq suala cavab olaraq deyirəm ki, yəqin ki, çox olmayaraq bir ildən sonra artıq Bakı ətrafındakı adamlar daha çox qatara üstünlük verəcəklər. Sintiabr ayında hesab edirəm ki, Gəncədən Bakıya gələn adamlar daha çox qatarla gələcəklər. Çünki bizim məqsədimiz Gəncə-Bakı arasındakı qatarın gəlmə məsafəsini vaxt baxımı hesabından 4 saat indirməkdir. Anlayırsınız 4 saat. Sadəcə 4 saat etməkdir. Onda mən sizə taksinin sərf elədiyi müddətdir. Taksidən daha rahatdır. İçində Wi-Fi olacaq. Oturub pəncərədən baxacaqlar. İçində bütün hər cürə şərait var. Olacaq. Olandan sonra bunu qoyub kimsə taksiyə, avtobusa biraz getmək. Bəli, kimə indi baxır ki, necə sən? Aydındır. Mən onu belə obraz olaraq dedim. İndi prezident təxminən 100 milyon manata yaxın pul ayırmışdı. Bəli. Bəli, 100 milyon manat ayırıb bu il ilkin olaraq. İlkin olaraq mı soruşmaq istəyirdim? Deməli, bu 100 milyon manatla başa gələsi məsələ deyil, yəqin əlavə vəsait lazım olur. Sadaladığımız layihə kifayət qədər çox çeşidli və çox istiqamətli oldu. Bu metro məsələsi bilirsiniz ki, birinci qazılmalıdır, uzadılmalıdır və böyük xərç tələb edir. Amma bu bir növ yerüstü metrodur, belə deyək, sürətli qatardır. Həm psixoloji baxımdan açıq havada gedir, rahatdır, yenidir, sürətlidir,
Məsəl üçün biz Koroğludan bura gəlirik 7-8 dəqiqə. Amma oradan avtobusla neçə dəqiqə gəlmək ora bura siz bilə? Koroğludan min qatara, ən çox 10 dəqiqədən sonra buradasan. Biz də çalışırıq qıraqlarını, mən cənab prezidentə məruz eləmişdim. Yazdadır bu, Şanxay deyilən bir yer var. Bakının başının qalası idi. Siz çoxdandır, onunla məşğul olmamışsınız, bu fəaliyyətinizdə siz də təbrik edirəm. Şöyle yadımla çıxdı. İndi bir yolunuzu ora salın. Görün nə qədər genişləndi, nə qədər Allah cənab prezidenti qorusun. Cənab prezident tapışıq verənə sonra ora pul ayrıldı. Artıq o insanlar əksəriyyəti köçürülüb, yeni evlərlə təmin olunub. Hə, çoxdan da yoluma tərəflərə düşmü. Hə, görürüm. Əməli başlı genişlənib. Sən yol tərpənmək mümkün idi. O bilirsiniz nə deməkdir? Çox böyük işdir. Cavid müəllim, necə deyirlər? Hər halda çətin yola çıxmışsınız. Və inşallah bu yolun axırı yaxşı olar və düşünürəm ki, Azərbaycanın Bakı-Tiflis Qars layihəsi yox. Bayaqları adını çəkdiyimiz Şimal-Cənub nəqliyyat dəhlizi yox. Elə digər layihələri də, yolla bağlı layihələri də Azərbaycan dövlətinə lazım olan uğuru gətirəcək, faydanı gətirəcək. Çünki Cənab Prezident bu məsələləri ortalığa atanda yadınızdadırsa, elə çıxışında da post-neft periodu üçün görülən işlər idi. Yəni ki, neft tükənir, yol tükənmir. Təşəkkür edirəm. Düz deyirsiniz. Mən də birinci növbədə sizi özünüzü təbrik edirəm böyük televiziyanın açılışından, həm yarışdan gələn bayramla təbrik edirəm. Həm də biz böyük işlər ərəfəsində yaşayırıq. Bu il bilirsiniz ki, bizdə də ölkəmizdə prezident seçkiləridir. Hər halda hesab edirəm ki, Azərbaycan xalqı artıq öz seçimini eləyib. Işıqlı yola doğru getmək insanlara daha vacibdir. Bir daha bayramınızı təbrik edirəm. Minnətdara, mən də sizi qarşıdan gələn bayramlar münasibətini təbrik edirəm. Sağ olun. Sağ olun. Çox sağ olun.